Punta qalıram. Dərdim çoxdur. Mən Əliyeva Sənəm İsrafil qızı. Zaqatala rayonunun Əliyabad qəsəbəsində anadan olmuşam. Gəncədə Əjdər adında kişi ilə ailə qurmuşdum. Mən Əjdərin ikinci yoldaşı idim. Ögey uşaqları mən haqda çox pis şayələr yaymışlar. Gəncəli polisləri Natiq Əfəndiyev, müavini Eldar, şöbə rəisi Şahin Mustafayev, müavini Elbrus, ölkə prokuroru 1995-ci ildə Eldar Həsənov evimə qız salaraq mən haqda qaranlıq fikirlərə düşmüşlər. Qaranlıq fikirlərə düşüb, fikirlərə düşərək qaranlıq fikirlərə məni öldürmək istəyirdilər. Mən qapını açmadım. Qapını döydülər, mən qapını açmadım. Güya mən qardaşımdan uşaq doğmuşam deyə. Düz 5 il güya çəkib ağlamışam. 5 ildən sonra xəstələndim. Paraşizofreniyayam. Həm də şəkərəm. Sağlamlığı itirmişəm. Eldar Həsənov məni Almaniyaya aparsın, müalicə eləsin. 1995-ci ilin oktyabr ayında bir setka paltar götürüb uşağın qolundan tutub evdən çıxdım. Mənə təzyiqlər göstərdilər deyə göstərdiyi üçün o evdə daha dayanmadım. Gəncədə biz İsak Cəfərov ev 7, otaq 40 nömrəlidə yaşayırdıq. Bir sözlə kriminal ailəyə düşmüşdüm. Ögey uşaqlarım mən haqqında çıxandan sonra mənə pislik ediblər. Bakıda mən xəstə ikən bir sumka sənədlərimi, qırmızı pasportumu oğurladılar. Mən xəstəxanada yatanda qol çəkdirib evimi satıblar. Gəncə Texnologiya İnstitutunun işçisi, 3 qız atası Surxay bu haqda kaset yazıb. Mənim 6 qardaşım var. Qardaşlarım məni nəinki bacı gözü ilə, hətta ana gözü ilə baxıblar. Mən evin ikinci uşağıyam. Ölkə prokurorluğuna inanıram, güvənirəm və arxalanıram. Mənim 4 uşağım olub. Birinci uşağım ögey oğlum İsmail öldürdü. İkinci uşağım yanımdadır, üçüncü qızım oldu, oğradılar. Ögey uşaqları 1990-cı ildə sonsuz bibisinə veriblər Qazaxıstanda. Aparıb Cambul şəhərinə veriblər. Dördüncü uşağım mənim mikroba düşüb öldü. İndi buranı sizə kim verib? Burada necə yaşayırsınız? Kirədə qalıram. Kirədə. Neçə qalırsınız burada? 40 manata. 40 manata. Bəs deyirsiniz, qardaşlarım var. Qardaşlarınızın nə xəbər? Onlar sağdır. Yəni mən onlardan inciməmişəm heç vaxtı. Onlar bilirlərmi siz buradasınız? Bakıdayım deyə bilirlər. Deməli, sizin yaşayış yeriniz buradır, 40 manata qalır. Özünüz işləyirsiniz mi bir yerdə? Semişka satıram. İndi yəni yazdıqlarınızı oxuduz. Ondan əlavə nəyiniz, yəni çatdırası fikriniz varmı ki, mən səslənirsiniz? Məni müalicə eləsinlər, ev əldə elinmək istəyirəm, ev qaytarmaq istəyirəm. Müalicə eləsinlər məni, Eldar Həsənov məni müalicə eləsin. Onlar o fikirlər düşəndən sonra, qapı döyəndən sonra mən ağladım ki, evdən çıxdım. Xəstəliyə tutuldum, sağlamlığı itirdim. Qocalar evinə zada getmək, belə fikri keçib ağlınızdan? Yəni, yox, bir dənə invalid oğlum var, evləndirmişəm, rayondadır. Gəlib gedirmi yanınıza? Yox, mən gedirəm. Bir ay qalıram, gedirəm. Harada qalır indi? Sabah getmək istəyirəm. Harada olurum? Rayonda, Zaqatalada. Zaqatalada. Ona görə qocalar evinə getmək istəmirsiniz də, onu tək qoymaq istəmirsiniz. Onu tək qoymaq istəmirəm, hə. Ailələrdə onun uşaqları var mı? Mən qocalar evini götürməzlər axı, paraşizofreniyaya. Dərmənlə, sumqada dərmən gəzdirirəm, iynə dərmən, iynə dərmənlə dolanıram.